soyqırımı qurbanlarının xatirəsinə görə. 3 Vurğun Hüseynov komandanın kapitanı, 6 Vüqar Mustafayev, 10 Vüsal İskəndərli, 17 Murat Xaçayev, 8 Səbuh Abdulazadə, 5 Steven Pereira, 22 Diego Qarqyoka, 23 Kamran Əliyev, 12 Todor Todorovski və 71 Masaki Murata komandanın baş məşqçisi Samir Abbasovdur. Turan Tovuz futbolçuları topu ona daxildilər. Marandiçi ötürmə qapı qarşısına. Uzaq Güncəz toxunur topu. Pusi ardınca. Atam Oduma. Atam Oduma topu Sumqayıtın qapısından keçir. Belajdi Pusi ötürmə müəllif oldu. Tovuz şəhər stadionunda bu epizodu bir daha izləyək. Oyundan kənar vəziyyət bu epizodda yoxdur. Bu epizodda heç bir şey yoxdur. Burada da heç bir şey yoxdur. Qoldu. Bəli. Offside yoxdur fikrimcə bu epizodda. Bir daha izledik ve Turan Tovuz 6 dəqiqənin yekununda istediği golü vurur. Marandiçinin ötürmesi. Kapı karşısında gelen top Pusi. Masaki Murata yeniden topa sahip olur. Ana ötürmesi Murata'dan. Kamran Əliyev itim uşağından zərbə ve gol. Hesap beraberleşir. 11-ci dəqiqədə Kamran Əliyevin zərbəsindən sonra top rəqib futbolçuya toxunur və qapıdan keçir. İlk 10 dəqiqədə tərəflər hələ bir qolla yadda qalırlar. Masaki Muratanın ötürməsi, Kamran Əliyevin zərbəsi və top Sadiq Quliyevə dəyərək qapçısını yanıldır. Kamal Bayramov yanıldır və irəliyə olsun ötürmə. Vurğun Hüseynov qarşıladı. Todorovski, Masaki Murata. Qolunu yerləşdirək, oradan hündürə qalxmasına imkan verməyərək qaydana pozmuşdu. Runeva istiqamətdə ötürmə. Runeva! Top qapıdadır Runeva! Turan Tovuz hesabı önə keçir Runeva! Qarşılaşmalı 33-cü dəqiqəsi. Eva qollarını davam etdirir. Təkrarı bir daha izləyək. Şəhriyar Əliyevin uzun ötürməsi, Runeva saxlamadan topu qapıdan keçirir və yenidən irəliyə çıxarır komandasını. Məhsullar ötürmə müəllifi oldu Şəhriyar Əliyev. Bir daha izləyək, daha bir rakursdan. Bax, burada görünür Steven Pereira'nın mövqe səhvi. Murat Xaçayev altdan topu ona daxil edəcək, amma topu kimə ötürəcəyinə baxır. Masaki Murata ilə oynadı. Xaçayev, mərkəzdə boşluq var. Çox yaxşı çevirir hücumun istiqamətini Səbuh Abdulazadə. Ondan sağ tərəfə Todor Todorovski. Yenidən Səbuhi ötürmə cənub meydançasına. Vüsal İskəndərli topa zərbə indirsə də dəqiq olmur bu zərbə. Todorovski çox yaxşı təsir bağışlayır. Hücumu da cinaha dəyişə bildi. Qarqyoka ötürmə cənub meydançasına və Kamal Bayramov təkrar zərbə olacağımı xeyir. Topu oyuna daxil etməyə hazırlaşır. Ötürmə cərimə meydançasına. Zərbə istənilən kim alınmadı və Kamal Bayramov yumruğu uzaqlaşdırır. Ancaq geri qayıdan topa zərbə imkanı var idi, alınmadı. Murata daha bir vəziyyət. Vara baxılacaq. Bəli. Bəli. Bax, bu da həmin epizod. Bəli, bəli, top qoluna dəymişdi Natan Oduvanın. Qarqyoka yoxsa Kamal Bayramov. Yaxınlaşır Qarqyoka. Zərbəsini indirir və qol! Hesab bərabərləşir Tovuz şəhər stadionunda. Diego Qarqyoka hesaba tarazlıq gətirir. Və yenidən Sumqayıt mübarizəyə şərik olur. Xalı uğrunda mübarizəni davam etdirir və ya qələbə topunu vurmaq üçün çalışacaq. İki dəfə hesabda önə keçib Turan Tovuz. Vurğun Hüseynov. Şəhriyar Əliyevdən kobud səhv. Şəhriyar Əliyevdən kobud səhv. Kamran Əliyev zərbə indirir və qol! Kamran Əliyev dubledir. Şəhriyar Əliyevin kobud səhvindən sonra Kamran Əliyev topu ələ keçirərək
uzaq küncə dəqiq zərbə indirir Sumqayıt komandası. Oyunda ilk dəfə hesabda önə keçir. Bax burada Şəhriyar niyə belə riskli oynadı? Təcrübəli müdafiəçidən məncə çox kobud səhvdir bu. Və nəticədə Kamran Əliyev topa ələ keçirib uzaq küncə dəqiq zərbə indirir. Çatmadı Kamal Bayramov. Əla zərbə indirmişdi. Masaki Murata. Sağ İskəndərli. Cəmin meydançasına yaxınlaşır. İskəndərlinin ötürmə qapı qarşısına. Topu zallaşdıran mümkün deyil. Zərbə qüvvətli idi ancaq yerinədir Kamal Bayramov. Masaki Murata zərbə indirmişdi. Kamal. Cavid Tağıyevdən geriyə Marandiçi. Yenə alınmadı Marandiçi. Daha bir zərbə və İlmur Vəliyev də qalır top. Qayda pozulur, qayda pozulur. Sarı vərəqə vitse kapitana. Bax, bu da təkrar bəri-bəri. Burada çox sərt oyun var idi əslində. Vara baxılacaq qırmızı vərəqə üçün. Bəli-bəli. Qırılmasına gətirib çıxara bilərdi. Bu toxunuş qırmızı vərəqə ehtimalını necə qiymətləndirəcək indi Rəşad Əhmədov. Özdə Vüqar Mustafayevdir, bəli. Hadisənin epicentrində olan, mərkəzində olan odu. Bəli, qırmızı vərəqədir bu. Sarı vərəqə silinir. Və ona əvəzində qırmızı vərəqə göstərilir. Birbaşa qırmızı vərəqə Vüqar Mustafayevə. Kərim Abubakarsa küncə gelir. Və maçın baş hakimi Rəşad Əhmədov bu maraqlı keçən çox həyəcanlı, dramatik alınan qarşılaşmanı yekunlaşdırır Tovuz Şəhər stadionunda. Gərgin keçən maçda Sumqayıt komandası həyati əhəmiyyətli 3 xalı qazanır çətin Tovuz səfərində.